Sosyal şəbəkələrə girirsən, ölkə dağılır. Çıxırsan çölə ki, hamı gedir, gəlir işində, gücündə, belə bir sosyal. Həm məşğuldur. Həbi belə məşğuldur, çayında içir, çörəyini yiyir, məsələn. 14 şəhidin dəfn edildiyi gün millət vəkili nümayişkaranə şəkildə restoranda pivə içirdi. Bunu Kanal 13-ə müsahibəsində yazar Kəramət Böyükçöl deyib. Yazar bu hərəkətin həmin gün etik hesab edilməyəcəyini, ancaq bir adamın belə həmin millət vəkilinə birbaşa irad tutmadığını bildirib. O deputat var, bayaq dedim sizə, əslində adını çəkməyək, oturub şəhidlərin dəfn günündə pivə içir, nümayişkaranə şəkildə. Adamlar gəlir, hörmətlə deputata salam verir, 200-250 adam gördü onu üçün. Məsələn, görür, salam verir. Amma tutaq ki, deputatın şəkilini pivə içdiyi yerdə çəkib Facebook-da qoysaydı, söyüşün biri bir qəpik idi. Məsələn, biri o restoranda deputata deyə bilərdim ki, hörmətlə, izzətlə ki, bəs ay, cənab deputat, hörmətli deputat, gün şəhidlərimizin dəfn günündə siz belə nümayişkaranə şəkildə burada pivə içirsiniz də. Bu hörmətsizlik kimi yəni çıxır, belə oldu. Bunu heç kim demədi. Amma şəkilini çək Facebooka qoy və onu görüb orada hörmətlə salam verən adamlar orada söyləyəcək. Yəni bizim hamımızı yığıb doldurublar Facebooka. Bütün agresiyamız, nifrətimiz, kinimiz, orada bir-birini söyləyir, sonra barışırıq, sonra təzə bir mövzu tapırıq, sonra kimsə-kimsə əlləyir, bir müddət ondan danışırıq. Yəni, biz o insanları elə, o qədər müqavimətsiz bir vəziyyətə gətirdilər, müqavimətsiz. Şuur, yəni təfəkkür olaraq, biz tutaq ki, müxalifət partiyaları var, biri seçki, seçki deyir, biri inqilab deyir. Baxırsan ki, bu kütlə ilə nə inqilab eləmək mümkündür, nə seçki keçirmək mümkündür. Təbii ki, bu hakimiyyətin o idarəçilik prinsiplərinin önündə dayanan şərtlərdən biridir ki, kütlə nadan olmalıdır, xalq nadan, toplum nadan olmalıdır. Nadan öz haqqını, hüququnu bilməyən, məsələn, biraz mühti, bütün. Verib də Kəramət bəy, yəni hakimiyyət xalqa belə desək, sizin təbirinizə istədiyini xalqa verib. Xalq, məsələn, siz deyən kimi, belə aqressiyasını boşaltmaq, söymək istəyir. Ona da o şəraiti yaradıb, bəli. Bu Facebook getirin aqressiyasını danışır. Bəli, bir dəfə bu İlkin Rüstəmzadə yazmışdı ki, İlham Əliyev çox ağırlı və pragmatik bir liderdi. Bəs idarəçilik olan. İndi bəy, orada ona şey ki, bu sən niyə belə deyirsən, böyle, abi, başa düşünürlər ki, yəni, biz tənqid edib gəlirik, fikirlərimizi deyirik, amma eyni zamanda onun ağırlı və doğrudan da pragmatik lider olduğunda etiraf etmək lazımdır ki, 18 ildə bizi idarə edir, hani, istədiyi kimi. İdarə edir, məsələn, demir, hökumət deyir, məsələn, sabitlik deyir ki, düz deyir də sabitlikdir. Bəlkə sabitlik deyil, sabitlikdir. İndi Facebookda, sosial şəbəkədə biz, məsələn, xalq biz, hərə öz profili səviyyəsindəyiz. Oranı belə Azərbaycan xalqı kimi təsəvvür edir. Və tutaq ki, bir yapçı bir adam profilində daha çox yığılıb ora yapçılar. Bu baxır, görür, ölkə gözəl, çiçəklənir. Müxalifətçi yığılıb onun profilinə. Cəbhətçi görür ki, ölkə dağılır, cəbhətçinin profilində. Yəni, realçı baxır ki, ölkə islahatı hazırlaşır. Yəni, amma ümumilikdə strateji cəhətdən cəmiyyətin laf belə pik nöqtəsində dayanıb ölkəyə baxanda, məsələn, belə matın mutun quruyur, əlin ağzında qalır.